yoxlamalarınızı keçirdiniz. Ümumiyyətlə, belə deyək də, sizə həvalə olunan bir yığımadır. Hansı addımlar atmışsınız və nələr üzərində əsas keçdirsiniz? Belə deyim də, böyük bir dəyişiklik eləməyə biraz düzgün olmazdı. Çünki qısa zaman kəsində nəsə böyük bir dəyişiklik eləmək düzgün olmayacaqdır. Yəni, ona görə də biz istədik ki, bu oyunla ən azından 5-6 gün qalmış Norveç oyununa qədər ən azından 1-2 düşünülmüş bir hücumlar üzərində işləyək. Hesab edirəm ki, bu test oyunda vacib bir oyun idi. Nələrsə gördü və yaxşı tərəfdə oldu ki, səhvlərimizi də görə bildi. Çalışacaq ki, bu qısa zaman kəsiyində bunun da üzərində biraz yana bilək. Amma yəni dediyim kimi, böyük bir dəyişiklik eləməyə vaxtımız yoxdur. Əsasən ilk hissədə buraxılan oyunçular elə əsas oyunlarda da belə deyək daha çox güvənilənlər olur da. Amma bugünkü ilk hissədə çıxanlara baxsaq daha çox hücuma meyilli oynayırıq. Bunu biz Norveçə tətbiq edə bilərik mi? Belə deyim də, biz Norveçlə ümumiyyətlə yəni tam müdafiədə oturası da deyilik və açıq forechecking ingilislərmişkən pressing deyiləsi deyilir, hücumda oynayası deyilir. Düşünürdük ki, Norveçə qarşı bir balanslı bir oyun nümayiş etdirək. Sözsüz ki, yəni ilk hissədə istədik ki, hücuma bir nöqtə vuraq ki, yəni hücumdan biz nə istəyirik futbolçulardan? Ən azından dediyim kimi, 1-2 gedişdən görək ortaya bir şey çıxır yoxsa yox və ona görə də daha çox hücuma meyilli bir oyun nümayiş etdirdi. Yəni dediyim kimi, məqsədimiz Norveç oyununda olan bəzi hissələri oynatmaq idi. Yəni, hesaba gəlincə isə, yəni, bu qədər də önəmli deyildi bizim üçün. Yəni, birinci sizə də meydanda olanlar, Norveçlə oyunda da start heyətdə olanlar? Xeyr. Yəni, biz komanda ilə çalışmışdıq və bildiyiniz kimi dördündə yığışmışdıq və dördündə cəmi 11 nəfər futbolçu ilə başladıq. Çünki legionerlər var idi, öz klublarında oynayanlar var idi. Bu baxımdan komandamız bir yerdə deyildi və bu oyuna da məsələ hansı futbolçu daha az oynayıbsa öz və yaxud da məsələn bizim yerli futbolçular çoxdan oynamışdılar. Yəni bir neçə gün bundan qabaq oyun oynayıblar, amma Mahirgil məsələn oyun oynamışdılar. Ona görə bir hissə oynatdıq. Yəni bu əsas heyət demək deyil. Yəni burada çox dəyişikliklər baş verəcək. Qısan bizim belə deyək 200 də yarım müdafiədə oynamısınız. Yəni Mahmud da sən də, amma belə deyək yaralı yerlərimizdən biri də playmaker mövqeyi idi, orta sahədə. Bu sahədə nə isə dəyişməyə cəhd edəcəksinizmi sonuncu? Sözsüz qarşımızda qalan bu bir neçə gün ərzində bu pozisiyada bir neçə futbolçular yoxlanacaq və dediyim kimi bir tək bu pozisiyada yox, ümumiyyətlə yəni bir neçə futbolçu ola bilsin, fərqli pozisiyalarda çıxış eləsin. Nə alınacaq? Çünki vaxtımız azdır. Hər hansı bir pozisiyada yəni ən yüksək nəticə əldə etməkdən ötürü, ən yaxşı keyfiyyət əldə etməkdən ötürü 3 gün, 4 gün müddəti çox az bir müddətdir. Çünki bunun üzərində daim işləmək lazımdır, yəni avtomat halına gətirmək lazımdır və buna görə də bizim vaxtımız yoxdur. Dediyim kimi, bəzi pozisiyaları dəyişəcək, hansı futbolçular ki, əvvəlcədən bu pozisiyalarda oynayıblar, tanışdılar bu pozisiyalara, yoxlayacağıq və burada bir tək pozisiya məsələsi deyil, həm də oyunçular bir-birini başa düşmək məsələsi də var. Dediyim kimi, biraz təbii ki, yoxlayacaq bəzi şeyləri, amma nə ortaya çıxacağını oyunda görəcəksiniz yəqin ki. Çox sağ olun. Çox sağ olun, minnətdarım. Mən təşəkkür edirəm.